Kürdəmirdə ağır yol qəzası baş verib, 6 nəfər xəsarət alıb. Hadisə Bakı-Qazax yolunun Sığırlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Tovuz rayon sakini 59 yaşlı Dilqən Məmmadov idarə etdiyi KAMAZ markalı yük maşını ilə Bakı istiqamətində hərəkətdə olarkən, ona arxadan sürətlə hərəkət edən Mercedes markalı avtomaşın çırpılıb. Nəticədə minik avtomaşında olan 6 nəfər, bir ailənin üzvləri Bakı sakinləri, 49 yaşlı sürücü Mübariz Mustafayev, 35 yaşlı Leyla Mustafayeva, 71 yaşlı Dursun Mustafayeva, 67 yaşlı Bəsti Mustafayeva, 13 yaşlı Nəzrin Mustafayeva və 36 yaşlı Təravət İbrahimova müxtəlif növbədən xəsarətlər alıb. Yaralılar dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Hərəkətdə idim. Bakı istiqamətində. O yolumdur, xətt. O məni arxadan sol lapetin arxa təkərini vurdu. Çuluğu altından çıxartdı. Ondan sonra da hadisə papildə baş verdi. Siz hansı sürətlə gedirdiniz? Mən 50. Lalə Əliyeva, Rəşid Rəşidov, Dünya Xəbəri. Göyçay rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Göyçay-Cəyirli Alpoot yolunun Ləkçıplaq kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Rayonun Qaraxıdır kənd sakini Şahnəzər Səlimov idarə etdiyi Qaz 31-10 markalı minik avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə maşın yoldan çıxaraq elektrik dirəyinə çırpılıb. Hadisə zamanı minik maşını yararsız hala düşsə də, sürücü və oğlu Nəzər Səlimov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar dərhal Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb. Qəza zamanı zərbənin təsirindən beton elektrik dirəyi aşıb. 10 kilovoltluq naqillər qırılıb. Rayonun Ləkçıplaq, Bığır, Qaraman, Yalman, Qaraxıdır, Şəkər, Veysəlli, Alıkənd, Mırtı kəndlərinə elektrik verilişi dayanıb. Hazırda Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin Göyçay rayon elektrik şəbəkəsinin əməkdaşları hadisə yerindədir. Əhalinin elektrik enerjisi ilə təminatı üçün iş aparır. Faktla bağlı Göyçay rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Rəhmiyyə Hüseynova, Rəşid Rəşidov, Dünya TV.